Salyan şəhər Təbriz Xəlilbəyli 109 küçəsinin sakinləri illərdir ki, kanalizasiya probleminin həll olunmamasını şikayətlənirlər. Sürət izləyək. 70 yaşlı rayon sakini Natiq Əliyev 30 ildir Təbriz Xəlilbəyli 109 ünvanında yaşadığını söylüyor. Lakin hazırda onun yaşadığı ötən əsrin ortalarında inşa olunan binanın kanalizasiya xəttinin olmamasından diləklənir. Mənə lazımdır kanalizasiya olsun. Mənə da Salyan rayon böyle imkan vermiş. 30 ildir sistem burada kanalizasiya olmuyor. İndi herkesin özünə çəkir. Mən də istəyirəm çəkəm. Təbriz Xəlilbəyli 109 ünvanından keçən kanalizasiya xətti tez-tez dolub daşdığından sakinlər məcburiyyət qarşısında qalaraq öz hesabına binanın həyət hissəsində kanalizasiya anbarları qazaraq istifadə edirlər. Qaynar xəttimizə müraciət edən rayon sakini Natiq Əliyev də elə bir anbar inşa etmək istəyir. Lakin əgər icazə verilmirsə və buna necə icazə verilib? Mövcud problemlə bağlı Salyan rayon memarlıq və tikinti şöbəsi ilə əlaqə saxladıq. Şöbə müdiri baş memar Teyyub Hüseynov şifahi olaraq bildirib ki, Təbriz Xəlilbəyli 109 ünvanında vəziyyətdən məlumatlıdırlar. Vətəndaş Natiq Əliyevin anbar üçün qazmaq istədiyi yer rayonun mərkəzi küçələrinin biridir və həmin ərazidə heç bir kanalizasiya anbarı üçün qazıntı işləri aparıla bilməz. Qurumun rəsmisi onu da bildirib ki, Salyan şəhər ərazisində kanalizasiya sistemlərinin yenidən qurulması növbəti ildə nəzərdə tutulur və sözügedən ünvanda da kanalizasiya xətləri yenidən qurulacaq. Küçələrdə inşa olunmuş kanalizasiya anbarları da ləğv olunacaq. Ələsgər Kərimov, Yaqub Mehdioğlu, Vüqar Qalibovoğlu, Space Xəbər, Salyan.